Herkesten xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Zəfərimizin qəhrəmanlarından biri olan İslamov Qurbanəli Məzahiroğlunun da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən yüksək texnologiyalı protezlə təmin edilməsi üçün işlərə başlanılıb. Nazirlikdən bildirilib ki, vətən müharibəsində ağır yaralanaraq sol ayağını itirmiş Məzahir yaxın günlərdə həmin protezlə təmin olunacaq. Bu məqsədlə Nazirliyin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Protez Ortopedik İstehsalat və Rehabilitasiya Mərkəzində qazımızın ilkin müayinəsi aparılıb. Ona protezləşməyə hazırlaşması üçün lazımi təlimatlar verilib. Dövlət Sosial Müdafiə Fondundakı qanunsuzluqlar çərçivəsində aparılan istintaqla bağlı bəzi məqamlar üzə çıxıb. Bu barədə Xarazı bilgiləndirən mənbənin sözlərinə görə, Dövlət Sosial Müdafiə Fondunun bəzi deputatlara yaşı çatmamasına və səhhətində heç bir problem olmamasına baxmayaraq, saxta yolla pensiyaya çıxartdığı bəlli olub. Redaksiyaya sözü gedən deputatların adları da təqdim edilib. Onların arasında hazırda deputat fəaliyyətini davam etdirənlər də var. Qeyd edilib ki, bu sənədlərin hazırlanmasında iştirak edən Dövlət Sosial Müdafiə Fondunun sabiq vəzifəli şəxsi artıq saxlanılıb. Onunla bərabər daha bir neçə nəfərin də həbs olunacağı istisna edilmir. Bu şəxslər hələ də azadlıqda dönərinin atası. Qızımın ölümündə əli olan şəxslər hələ də azadlıqdadır. Konkret AZ xəbər verir ki, bunu Tovuz rayonunun Dondar Quşçu kəndində qətlə yetirilən az yaşlı Nərmin Quliyevanın atası Şərif Quliyev trendə açıqlamasında deyir. O bildirib ki, qızının qətlində təqsirləndirilən kənd sakini İlkin Süleymanov həbsdə olsa da, ona bu işdə kömək edənlər məsuliyyətə cəlb edilməyib. Nərmini İlkin tək öldürməyib. Nərmin qətlə yetiriləndən 7 gün sonra Tovuz rayon polis şöbəsinin əməkdaşı İlkin Süleymanovun doğma əmisi oğlu Murad Süleymanov işdən çıxarıldı, amma həbs olunmadı. Bu işdə Murad Süleymanovun, onun atası Süleyman Süleymanovun, ilkinin bacısı İlhamə Süleymanova, həmsi oğlanları Pərviz Süleymanov, Adi Süleymanov və digər şəxslərin əli var. Həmin şəxslər hamısı məsuliyyətə cəlb olunmalıdır. Murad Süleymanov polis orqanlarından xaric edildi, bəs niyə məsuliyyətə cəlb edilmir? Bu işdən onların da xəbəri var. Qeyd edək ki, 2019-cu il noyabrın 19-unda itkin düşən Tovuz rayonunun Dondar Quşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətli yetirilərək yandırılan meyti ötən il yanvarın 6-sında kənd ərazisində aşkar edilib. Daxili İşlər Nazirliyi Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun əməkdaşlarının ibarət istintaq əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondar Quşçu kənd sakini işləməyə 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahimoğlu tutularaq istintaqa cəlb edilib. Kəmaləddin Heydərov da vəzifəsindən azad edilir. Keçmiş nazir Səlim Müslümovun həbs xəbəri diqqəti Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərova yönəldi. Yeni Sabah xəbər verir ki, Səlim Müslümovun həbsi barədə məlumat bugün səhər saatlarında yayılıb. Hələ ki, xəbərə rəsmi reaksiya yoxdur. Amma artıq ölkə mediasının əhəmiyyətli hissəsi məlumatı tıraşlayır. Keçmiş nazirin həbsi barədə xəbərin Kəmaləddin Heydərovun prezident səviyyəsində tənqidindən sonrayı təsadüf etməsi bu iki olay arasında əlaqənin olması barədə ehtimallara yol açıb. Belə ki, Səlim Müslümov Fövqəladə Hallar Nazirinə yaxın şəxs sayılır. Onun karyeri yüksəlişində Kəmaləddin Heydərovun mühüm rol oynadığı deyilir. 2000-ci ildə Maliyyə Nazirliyində idarə rəisi vəzifəsində çalışan Səlim Müslümov həmin vaxt Azərbaycan Əmanət Bankından milyonlarla pulun yoxa çıxması səbəbilə həbs edilib. Onunla birgə sözü gedən bankın Səbail filialının rəhbəri Bəşər Hacıyev də dəmir barmaqlıqlar arasına salınır. Bəşər Hacıyev uzun müddətli həbs həyatı yaşasa da Səlim Müslümov 6 aydan sonra azadlığa buraxılıb. Məlumatlara görə onun azadlığa çıxması Dövlət Sosial Müdafiə Fondunun sədri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri təyin olunması Kəmaləddin Heydərovun dəstəyi ilə baş tutub. Bu baxımdan Səlim Müslümovun həbsi xəbəri Fövqəladə Hallar Nazirinin karyerasının şübhə altına alıb. Bu həbs Kəmaləddin Heydərovla vidalaşmağın tərkib hissəsi ola bilər. Thank you.
Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi büdcə təşkilatlarında çalışan fəxri adlara görə prezident təqaüdü alan şəxslərə müraciət edib. Nazirliyin müraciətində deyilir: "Dövlət büdcəsindən maliyyələşən idarə və təşkilatlarda çalışan fəxri adlara görə prezidentin aylıq təqaüdünü alan şəxslərə həmin təqaüd işlədikləri idarə və təşkilatların vəsaiti hesabına, digər şəxslərə isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ödənilirdi." Azərbaycan Respublikası prezidentinin 2020-ci il 1 may tarixli 2009 nömrəli sərəncamına əsasən 2021-ci il yanvarın 1-dən fəxri adlara görə bütün təqaüdlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən verilir. Ona görə də dövlət büdcəsində maliyyələşən idarə və təşkilatlarda çalışan fəxri adlara görə təqaüd alan şəxslərə onlara təqaüd ödənişinin davamlılığının təmin edilməsi üçün aşağıdakı sənədlərlə birlikdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun qeydiyyatda olduqları rayon üzrə bölmələrinə, dost mərkəzlərinin xidmət göstərdiyi rayonların sakinlərinin isə həmin mərkəzlərə müraciət etmələri tövsiyə olunur. Tələb olunan sənədlər: şəxsiyyət vəsiqəsinin sürəti, fəxri adın vəsiqəsinin sürəti. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi elm və təhsil müəssisələrində azı 25 il çalışmış, elmi dərəcəsi olan işləməyən əmək pensiyaçılarına müraciət edib. Oxuvazın məlumatına görə əmək kitabçasında müvafiq qeydiyyat aparılan əsas iş yeri üzrə elmi müəssisə və təşkilatlarda təhsil müəssisələrində azı 25 il çalışmış, elmi dərəcəsi olan işləməyən əmək pensiyası hüququ olan şəxslərə Azərbaycan prezidentinin fərmanına əsasən pensiya əlavələrinin əvəzinə eyni məbləğdə prezidentin aylıq təqaüdü təsis edilib. Təqaüdün təyinatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən proaktiv qayda da həyata keçirilir. Hər hansı səbəbdən proaktiv təyinat aparılmamış bu kateqoriyadan olan vətəndaşlara prezidentin təqaüdünün təyin edilməsi üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun qeydiyyatda olduqları rayon bölmələrinə, dost mərkəzlərinin xidmət göstərdiyi rayonların sakinlərinin isə həmin mərkəzlərə aşağıdakı sənədlərlə müraciət etmələri tövsiyə olunur: şəxsiyyət vəsiqəsinin sürəti, əmək kitabçasının sürəti, elmi dərəcəsini təsdiq edən sənədin sürəti. Oliqarx məmurların qara günü başladı, hədəfdə onlardır. Prezident İlham Əliyevin AzTV-yə verdiyi geniş müsahibə cəmiyyətə böyük rezonans doğurub. Dövlət başçısının fikirləri maraqla qarşılanmaqla yanaşı, həm də müxtəlif kontekstlərdən təhlil olunur, yeni ehtimalların ortaya çıxmasına rəvac verir. Yeni Sabah az bildirir ki, ölkə rəhbərinin fəaliyyətini tənqid etdiyi yüksək rütbəli məmurların taliyi hazırda ən çox müzakirə olunan məsələlərin sırasında yer alır. Hamını eyni sual düşündürür. Prezidentin tənqid obyektinə çevrilən Kəmaləddin Heydarov, Elman Rüstəmov, Elçin Quliyev, Cahangir Əsgərov, Səfər Mehdiyev, Salih Məmmədov kimi iri çaplı məmurlar öz postlarını qoruya biləcəklərmi? Obrazlı desək, prezidentin gözündən düşən bu adamlar vəzifə nərdivanından da düşəcəklərmi? Siyasi analitiklər dövlət başçısının məlum çıxışını ölkədə rüşvət və korrupsiyaya qarşı aparılan mübarizə çərçivəsində qiymətləndirirlər. Ümumi rəy bundan ibarətdir ki, hakimiyyət cəmiyyətdə mənfi reputasiyaya sahib olan məmurlardan xilas olmaqda israrlıdır. Onların qənaətinə görə prezidentin dövlət televiziyasının efirindən səsləndirdiyi fikirlər növbəti təmizləmə əməliyyatının anası sayıla bilər. Bu ehtimalı qüvvətləndirən başqa amillər də var. Razılaşarsınız ki, İlham Əliyevin tənqid etdiyi məmurlar cəmiyyətdə çoxdan arzu olunmaz şəxsə çevriliblər. Uzun illərdir ki, iqtidar komandasının vitrinini bəzəyən bu adamlar öz mövcudluqları ilə hakimiyyətə heç də siyasi dividend gətirmirlər. Əksinə, onların hakim komandada yer alması iqtidarın imicini zədələyir, xüsusilə son illər start götürmüş islahatları kölgə salır. Görünür, hakimiyyət ideoloqları da bunun fərqində olduqları üçün daha çox səbr etməyin faydasız olduğunu düşünürlər. Proseslərin inkişafı Azərbaycanın köklü dəyişikliklərin astanasında olduğunu düşünməyə əsas verir. Görünən odur ki, yeni dövrdə köhnə kadrlara ehtiyac olmayacaq. Yolunu Şuşadan salmaq istəyənlərin yol üstə olduğunu söyləmək mümkündür. Nə qədər ki, Qarabağda erməni silahlı qrupları fəaliyyət göstərir, bu regionda təhlükəsizlik haqqında danışmağın mənası yoxdur. Bu sözləri Axaraza açıqlamasında Azərbaycanlı politoloq İlqar Vəlizadə deyib. Onun sözlərinə görə hər şeydən öncə bu terrorçular Qarabağda öz dırnaqarası mövqeylərini gücləndirməyin zəruriliyi barədə açıqlamalar verirlər. Stat, aydındır ki, erməni cinayətkar birləşmələrin bu cür bəyanatları regiona konstruktivlik, üsül və əminamanlıq gətirməyəcək. Bu səbəbdən bu hərbi qrupların ləğvi ilə bağlı bir razılığın əldə olunması lazımdır. Əgər ermənilərin öz aralarında daxili razılıq əldə olunmasa,
onları 10 noyabr tarixində imzalanmış atəşkəs haqqında üç tərəfli bəyannaməyə əsaslanaraq güc yolu ilə məcbur etmək lazımdır. Ona görə də bu silahlı qruplaşmalar bölgədəki təhlükəsizliyə yeni təhdidlər yaradarsa, Qarabağda daha bir antiterror əməliyyatına ehtiyac duyulacağı istisna edilmir. Statın sonu. ABŞ'da iki kongresmen Bakıya qadağa tələb etdi. ABŞ Nümayəndələr Palatasının erməni yönlü kongresmenləri Cekiş Beyir və Adam Şif ABŞ Prezidenti Josef Bidenə müraciət ediblər. Axaraz xəbər verir ki, onlar Bidenə Qarabağla bağlı Amerikanın səssizliyi pozmasını və Azərbaycana hərbi yardımı dayandırmasını istəyiblər. Kongresmenlər 2-ci Qarabağ savaşı dövründə ABŞ'ın savaşın dayandırılması ilə bağlı əsas rolunu digərlərinə güzəşdə getdiyini bildiriblər. Qeyd ediblər ki, ABŞ ATƏT-in Minsk qrupunda aktivləşməli Azərbaycandakı erməni əsirləri azadlığını və Qarabağdakı bütün xristiyan abidələrinin qorunmasını Bakıdan tələb etməlidir. Şpeyr və Şif həmçinin 2019-cu ildə erməni soyqırımı ilə bağlı qətnamənin Nümayəndələr Palatasında böyük çoxluqla qəbul edildiyini xatırladaraq, Türkiyəni cəzalandırmaq, eləcə də insan haqlarını dəstəkləmək üçün erməni soyqırımının tanınmalı olduğunu bildiriblər. Qeyd edək ki, Şpeyr və Şif hər ikisi ABŞ-dakı erməni lobbisinin ən aktiv üzvləridir. Onlar dəfələrlə ABŞ Kongresində Azərbaycanın əleyhinə müxtəlif qanun layihələri ilə çıxış ediblər. Timuçin İlyasoğlu Əfəndiyev Bakı Xoreografiya Akademiyasının rektor vəzifəsindən azad edilib. Azərtaş xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Əmək bazarında şəffaflaşma nəticəsində məcburi dövlət sosial sığorta ödənişləri üzrə daxil olmalar artıb və dövlət sosial müdafiə fondunun büdcə asılılığı azalıb. Bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabbarov sosial media hesabında yazıb. Belə ki, 2017-ci ildə büdcədə maliyyələşmənin xüsusi çəkisi 38,1% idisə, 2020-ci ildə bu göstərici 25%-dən azdır, deyə nazir bildirib.